Salam uşaqlar. Bugün biz bucaqların dərəcə ölçüsü və radian ölçüsü anlayışı ilə tanış olacağıq. Biz aşağı siniflərdən bilirik ki, bucaqları ölçmək üçün dərəcədən istifadə olunur. Və eyni zamanda indi bucağı ölçmək üçün həm də radian ölçüsündən istifadə olunur. Əvvəlcə radian nədir? Yəni izah edək. Vahid çevrə götürək. Vahid çevrə müstəvini 360, 90, 180, 270 dərəcəli bucaqlara ayırır, rüblərə ayırır. Vahid çevrə üzərində OA radiusunu saat əqrəbinin hərəkəti istiqamətində elə döndərək ki, bu radiusun çevrə üzərində cızdığı qövsün uzunluğu, bax bu AB qövsünün uzunluğu, çevrənin radiusuna bərabər olarsa, yəni LAB bərabərdir R olarsa, bu zaman əmələ gələn bu bucağa bir radian deyilir. Xüsusi halda əgər çevrənin uzunluğu 2 pi r olarsa, vahid çevrənin uzunluğu 2 pi r-dir və bu tam dərəcə ölçüsü 360 dərəcə olduğundan onda 2 pi r bərabərdir 360 dərəcə götürülür. Burada radius vahidə bərabər olduğundan, radius 1 olduğundan 2 pi radian bərabərdir 360 dərəcə yazarıq. Deməli, bu radian ölçüsündə radianı yazmaq da olar, yazmamaq da və adətən yazılmır. Belə çıxır ki, o zaman 2 pi bərabərdir 360 dərəcə. Və hər tərəfi ixtisar etsək, 2-yə eləcə pi bərabərdir 180 dərəcə. Deməli, burada pi radian ölçüsüdür, 180 dərəcə isə dərəcə ölçüsüdür. Deməli, pi bərabərdir 180 dərəcə hesab edilir. Buradan bir radianı tapsaq, yəni burada yazsaq ki, pi radian bərabərdir 180 dərəcə. Bir radianı tapsaq, bir radian bərabərdir 180 dərəcə bölünsün pi kimi göstərərik. Burada 180 dərəcə bölünsün pi, pi-nin qiyməti təqribən 3,14 olduğundan pi-nin yerinə 3,14 yazsaq, o zaman bir radian bərabərdir. 180 dərəcə bölünsün, 3,14 yazsa, bu təqribən 57 dərəcə eləyir. Deməli, dərəcəyə çevirdikdə 1 radian bərabərdir, 180 dərəcə bölünsün pi-yə və yaxud 1 radian bərabərdir təqribən 57 dərəcəyə. Buna, bu eynilikdən istifadə edərək ixtiyari radianı dərəcəyə çevirmək üçün, yəni A radian bərabərdir. Radian göstərən ifadəni vurmaq lazımdır. 180 dərəcə bölünsün pi-yə və yaxud A radian bərabərdir. Dedik ki, bir radian 57 dərəcə deməkdir. Ona görə radian göstərən ifadəni vurmaq lazımdır 57 dərəcəyə. Deməli, radianı dərəcəyə çevirmək üçün bu iki yenilikdən istifadə edilir. İndi gəlin misallar göstərək. Məsəl üçün, radianı dərəcəyə çevirmək üçün, məsəl üçün, tutaq ki, bucaq verilir, pi bölünsün 6. Bərabərdir, dediyimiz kimi, radian yazılmaya da bilər ifadənin yanında. Bunu dərəcəyə çevirmək üçün pi bölü 6-na vurmalıyıq, 180 dərəcə bölünsün pi-yə. Pilər ixtisar geçsə, 180-i 6-ya böldükdə qalır 30 dərəcə. Deməli, radianla pi bölü 6 dərəcə ilə isə bucaq 30 dərəcə hesab edilir. Məsələn, 5 pi bölünsün 2-ni, 5 pi bölünsün 2 radian qiymətini dərəcəyə çevirmək üçün 5 pi bölünsün 2 vurulsun, 180 dərəcə bölünsün pi. Pilər ixtisar gedər, 180-i 2-yə böləndə qalar 90, 90-da 5-ə vuranda qalar 450 dərəcə. Və eləcə də radian, məsəl üçün, bucaq verilir, tutaq ki, 2 radian. 2 radian. Bu radianı indi dərəcəyə çevirmək üçün bunu 57 dərəcəyə vurmaq lazımdır. Yəni, 2 vuraq 57 dərəcə bərabərdir 114 dərəcə. Bəzən şagird çətinlik çəkir ki, radianı dərəcəyə çevirmək üçün onu 180 dərəcə bölünsün pi-yə mi vurum, yoxsa 57 dərəcəyə mi? Əgər radian verilmiş ifadədə pi iştirak edirsə, onu dərəcəyə çevirmək üçün 180 dərəcə bölünsün pi-yə
Əgər pi iştirak etmişsə, məsələn 2 radian kimi ver, 3 radian, 4 radian kimi verilmişsə, onu 57 dərəcəyə vurmaq lazımdır. Məsələn, bir misal tətbiq edək. İndi məsələn, tutaq ki, yazaq sinus 3. Sinus 3-ün işarəsini təyin etmək tələb olunur. Bu 3 radian qiymətidir. Biz ilk baxışdan onun hansı rübə düşdüyünü təyin edə bilmirik. Buna görə 3 radian qiymətini dərəcəyə çevirmək lazımdır. Yəni sinus 3-ü vurmaq lazımdır 57 dərəcəyə bərabərdir. Sinus deməli 3 dəfə 7 21, 3 dəfə 5 15 171 dərəcə. 171 dərəcə 90 və 180 dərəcə aralığına düşdüyündən, ikinci rübdə sinusun işarəsi müsbət olduğundan, deməli sinus 3-ün işarəsi müsbətdir, yəni böyükdür 0. Tutaq ki, belə bir misal verilmişdir. Buna 1 deyək, buna 2 deyək. Məsəl üçün, verilsin tangens 2, vurulsun kosinus, məsələn 4. İşarəsini təyin etmək tələb olunur. Əvvəlcə tangens 2-ni də, kosinus 4-ü də radian qiymətlərini dərəcəyə çevirək, görək hansı rüblərə düşür. Tangens 2 bərabərdir. 2 radian qiyməti yenə dərəcəyə çevirmək üçün 57-yə vurmalıyıq. Tangens 2 vuraq 57 dərəcə bərabərdir. Tangens 114 dərəcə. Tangens 114 dərəcə ikinci rübə düşür. İkinci rübdə bildiyimiz kimi tangensin işarələri ikinci, dördüncü rübdə mənfi, birinci, üçüncü rübdə müsbətdir. İkinci rübə düşdüyü üçün deməli bu tangens 114 dərəcənin işarəsi mənfidir. Yəni kiçikdir 0. Deməli birinci vurğun işarəsi mənfidir. İndi keçək kosinus 4. Bərabərdir kosinus 4-ü vuraq 57 dərəcəyə. Bərabərdir kosinus 4 dəfə 7 28, 4 dəfə 5 20, bu da eləyir 22. 228 dərəcə, 180 dərəcə və 270 dərəcə aralığına düşdüyündən və bu üçüncü rübdə kosinus işarəsi mənfidir. Deməli, hər iki funksiyanın işarəsi mənfi olduğundan mənfi mənfiyə vurduqda müsbət eləyər. Belə. Beləliklə, radianı dərəcəyə çevirmək üçün radian göstərən ifadəni ya 180 dərəcə bölək piyə və yaxud 57 dərəcəyə vurmaq lazımdır. İndi isə dərəcəni radiana çevirmək üçün. Dərəcəni isə radiana çevirmək üçün tutaq ki, alfa dərəcə bərabərdir. Radiana çevirmək üçün dərəcə göstərən ifadəni vurmalıyıq. Pi bölünsün 180 dərəcəyə. Məsələn, bir misal götürək. Bunlar silək daha, baxdınızsa. Məsələn, götürək. 30 dərəcə. Biz yuxarıda 30 dərəcə pi bölək 6 radian. Yəni pi bölək 6 radian 30 dərəcə edib. İndi isə tərsinə dərəcəni çevirək radiana. Buna görə 30 dərəcəni vurmalıyıq ki, bölünsün 180 dərəcəyə. Bərabərdir. 30 və 180 ixtisar etsə, qalar pi bölək 6. Gördüyümüz kimi yenə bucaq dərəcə ilə 30 dərəcə, radianla pi bölək 6. Və yaxud tutaq ki, götürək 40 dərəcə. Bərabərdir. 40 dərəcəni vurmalıyıq yenə pi bölünsün 180 dərəcəyə. Sıfırlar geçsə və yerdə 2-yə ixtisar etsək, yuxarıda qalar 2, aşağıda qalar 9. Bərabərdir 2 pi bölünsün 9. Və yaxud götürək 120 dərəcə. Bərabərdir 120 dərəcəni vurmalıyıq, pi bölünsün 180 dərəcəyə. Sıfırları ataq və 6-yə ixtisar etsək, qalar 2, aşağıda isə qalar 3. Yəni, bərabərdir 2 pi bölünsün 3. Beləliklə, dərəcəni də radiana çevirdikdə, həmin dərəcəni pi bölək 180 dərəcəyə vurmaq lazımdır. İndi yeri gəlmişkən, bu çevirə qövsünü koordinat sistemi dərəcələrə ayırdıqda, məsələn, 0 dərəcə, dedik ki, pi 180 dərəcə deməkdir. Deməli, 180 dərəcənin əvəzinə pi də yazardıq. Onda 90-180-nin yarısına bərabər olduğundan 90-ın yerinə pi bölək 2 də yazardıq. Eləcə də 270-in yerinə 3 pi bölünsün 2 yazardıq və 360-in yerinə 2 pi də yaza bilərdik. Belə.
Beləliklə, uşaqlar, bugünkü dərsimizi möhkəmləndirmək üçün aşağıdakı tapşırıqları verirəm sizə. Tapşırıqları özünüz sərbəst həll edib rəy bölməsinə cavablarınızı yaza bilərsiniz. Sağ olun.